Xoş gördük, əziz tələbələr. Bugün mən sizə elmdə, fəlsəfədə, psixologiyada, fizikada, riyaziyyatda, dinşünaslıqda çox mühüm olan bir, çox çətin olan bir anlayış haqqında, zaman anlayışı haqqında danışmaq istəyirəm. Zaman nədir? Zamanın mahiyyəti nədir? Çox böyük nəzəriyyələr, məsələ, Eynşteynin nisbilik nəzəriyyəsi məhz zaman probleminin mahiyyətini anlamağa yönəlibdir. Zaman, vaxt hər zaman həyatımızda hər gün rast gəldiyimiz bir anlayışdır. Əslində, biz müasir zamanda, müasir dövrdə hər şeyi biz saatə görə, saatə tabi olmuşuq. Yuxudan qalxırıq saatla, məktəbə dərsə gedirik saatla, orada müəyyən cədvələ riayət edirik, vaxtla. İş yerində hər şey hesablanılıbdır, hər şey gələcək üçün planları insanlar hesablayırlar. Həftənin günləri, saatlar, dəqiqələrlə çox zaman biz hər şeyi hesablayırıq. Yəni, vaxtsız, vaxtı ölçmədən, iş rejimi olmadan, qrafik olmadan heç nəyi biz eləyə bilmirik. Vaxt bizim həyatımızı nizamlayan əsas anlayışdır. Biz ona tabi olub yaşayırıq və onun mahiyyətini başa düşmək istəyirik ki, bu nədir? Ümumiyyətlə, bu söz ki, işlədirik, bu zaman sözü işlədirik, vaxt sözü işlədirik, an sözü işlədirik, saat və ilə xır bu vaxtı ölçülərini, onların hər biri ərəb dilindən gəlir. Məsələ, Quranda vaxtı bildirən hansı sözlər işləndir? An sözü işləndir. An, yəni qısa bir zaman, zamana deyilir. An. Vaxt deyirlər, yəni vaxt. Vaxt bu sözü. Dəhr sözü var Quranda. Dəhr çox uzun zamana deyirlər, bəzən sonsuz zamana deyirlər. Belə dəhri adlı bir cəriyan da var, dəhr sözü. İki dəfə Quranda dəhr sözü işləndir. Əzəl sözü. Əcəl sözü, yəni bir insana mı, ya bir canlıya, ya bir hər hansı nəyəsə bir vaxt verilib, o vaxtın bitməsinə deyirlər əcəl, əcəl sözü işləndir bu. Əzəl sözü işləndir. Əbədi, əbəd sözü Quranda ən çox işlənilən sözdür. İslam ensiklopediyası deyir ki, 38 dəfə Quran, 38 ayətdə bu söz işlənilir. Zaman sözü Quranda yoxdur. Amma Quranın yazıya keçməsindən sonrakı dövrdə, yəni hansı ki, Yunan dilindən, digər dillərindən böyük bir tərcümə hərəkəti başladı, əsərləri çevirdilər ərəb dilinə, o zamanlar artıq zaman sözünü işlədirdilər. O tərcümə əsərlərində zaman sözünü işlədirdilər. Zaman sözünün Avestada gəldiyi, ərəblərin oradan götürdüyü belə bir fikir var mütəxəssislər arasında. Avestada zirvan sözü olubdur, vaxtı bildirən. Güman olunur ki, zaman sözü oradan gəlibdir. Nədir? Söhbət ola bilər ki, bu zaman probleminin, zaman anlayışının çətinliyi nədən ibarətdir? Nə üçün bu çətindir? Mən onu çalışacağım, izah edeyim müxtəlif tərəflərdən. Bir məkan var, adətən zamanla məkanı biz yanaşış edirik. Zaman, məkan. Gəlin məkan sözünə baxaq, nə üçün məkan sözündə bizim problemimiz çox yoxdur, o çətindir. Çünki biz məkanı hiss üzvlərimizlə dərk eləyə bilirik. Məkanı görürük, mən sizi görürəm, siz də məni görürsünüz. Siz məni eşidirsiniz. Küləyin səsini eşidirik, yıldırımın şaqqılçını eşidirik. Deməli, bu eşitmə orqanlarımız vasitəsilə də biz məkanı, ətrafımızda olanı qəbul edə bilirik. Məkana toxuna bilirik. Əlimizlə toxuna bilirik. Və yaxud da ki, misal üçün, bir şeyin yemək istədiyimizin dadına baxa bilirik. Deyirik, bu acıdır ya şirindir. Yəni, his üzvlərimiz vasitəsilə ətrafımızı, məkanı biz görürük, eşidirik, dərk edirik və ilə xır. Amma indi siz zamanı görə bilirsinizmə? Nədir zaman? Zamanı necə görəsən? Əlinlə necə toxunasan? Zamanı necə eşidəsən? Əlbəttə, şairlər
fantaziyalarını verib hər şey deyirlər. Zaman haqqında deyə bilərlər də ki, zamanı gördüm, zamanın içində oturdum, zamanla salamlaşdım. Zaman sən niyə eləsən? Amma bunlar hamısı məcazi sözlərdir. Bunlar hamısı ümumi sözlərdir. Zamanı biz necə dərk edirik? Zamanı ancaq beynimizdə, ağlımız vasitəsilə dərk edirik. Ağlımız vasitəsilə, yəni ağlımızda emal olunur ki, bu zaman olunan, bu vaxt olunan şey, vaxt deyilən şey nədir? Bax, problemin bir çətinliyi bundan ibarətdir. Zamanla məkan hansı ki, ikisi ömür boyu yanaşı işlənilir, birinin çox rahat, o birinin qeyri-adi dərəcədə çətinliyini mən bu tərəfdən sizə başa salıram. İkinci tərəfdən, zaman sözünün özünün anlaşılmasında müxtəlif sahə mütəxəssisləri arasında fərqlər var. Məsələn, riyaziyyatçılar, fiziklər, digər təbiətşünaslar üçün zaman adətən onlar bir düstur yazırlar, o düstur vasitəsindən zamanı hesablayırlar. Məsələn, onu bir T hərfindən işarə edirlər, deyirlər ki, bu zamandır. Məsələn, sürət haqqında danışanda deyirlər ki, V sürəti bərabərdir S bölünsün T. Yəni, müəyyən zaman ərzində gedən yola deyilir sürət. Orada bir T kəlməsini hərfi işlədirlər. Yəni, zamanı bir düsturlarla ölçürlər, zamanı belə dəqiq ölçürlər və onların zamanında, götürdüyü zamanında, bu keçmişə də aiddir, indiyə də aiddir. Bir də var bizim intuitiv dildə dediyimiz söz, ona psixoloji zaman deyə bilərik. Hansı ki, ölçməyə çalışırıq onu, hansı ki, ona heç nə ilə toxuna bilmirik, heç bir düsturu yoxdur. Onu anlamağa çalışırıq. Bu, müəyyən mənədə fəlsəfi, psixoloji bir zaman anlayışıdır və bu ikisi arasında fərqlər var. Bəzən o riyaziyyatçının fizikini öyrəndiyi zaman və onun gəldiyi nəticə bizə bir paradoksal, bu zaman haqqında paradoksal bir nəticə verir. Tamam başqa bir təsəvvür verir və bizi çaşdırır. Bax, ikinci çətinlik bundan ibarətdir zaman anlayışının. Çünki fizik, riyaziyyatçının öz bir zaman anlayışı var. Bir də gündəlik rast gəldiyimiz, ona psixoloji zaman deyə bilərik, ona fəlsəfi zaman deyə bilərik, hətta tarixi zaman deyə bilərik. Onun da bir xüsusiyyətlər var. Bu ikisi bəzən bir-birinə qarışır, bəzən bir-birindən xeyli fərqli görünür. Ümumiyyətlə, insan zamanı necə düşünür? Bir iş başlanılır və bitir. O, onun arasındakı vaxta biz, məsələ, deyirik ki, zamandır. O vaxtı deyəndə fikir verin, özümüz bir məsafə fikirləşdik. Vaxtın özü bir məsafə deyil, vaxt məkan deyil. Amma biz məsafə fikirləşdik, yəni biz bir zaman oxundan söhbət eləyə bilərik. Nədir zaman oxu? Deməli, sanki bir ox var, keçmişdən gələcəyə doğru yönəlmiş. Baxın, biz zamanın özünü öz-özlüyündə təhlil eləyə bilmirik. Zamanı müəyyən mənədə məkana bağlayırıq. Zamanı bir həddəsiyə bağlayırıq. Bildiyimiz bir şeyə, hansı ki, biz bilirik ki, bu xətt nədir, biz ona bağlayırıq zamanı, bir modelləşdiririk, deyirik. Zamanın bir modelini vururuq. Bu, zamanın bir modelidir. Deməli, burada ən çətin olan indi nədir onu başa düşməkdir. Nədir bu indi olan şey? İndi olan o qədər anidir ki, onu başa düşmək olmur. Bir andır. Həmin an keçirik, o indi keçmişə dönür. Mən bir az əvvəl mühadirəni başladım, o artıq keçmişdir. İndi deyil. Dediyim sözlər indidir, cümlə bitəndə o keçmişə keçir. Ona görə bu indinin təbiətini anlamaq çox çətindir. İndi adicə bir nöqtədirsə, bölünməz bir nöqtədirsə, bu necə olur? Bunun harası, nəyi keçmişə bağlıdır, nəyi gələcəyə bağlıdır? Bu indi bölünəndir, bölünməzdir.
qədim zamanlardan adətən bütün fəlsəfi cərəyanlarda iki tip zaman olub sanki. Birinə onun xətti zaman deyirlər, biz bunu bu xətti zaman göstəririk. Bu xətti zaman irəliyə doğru gedir. İrəli, bir də dövri zaman deyilən bir şey var. Dövri zaman nədir? Dairəvi zaman. Bu odur ki, sanki hadisələr təkrar olunur, bəlkə zaman da dəyişir. Bir zaman bir təkər kimidir. Fırlanır həmin hadisələr, yenidən gəlir. Xeyli şeylər təkrar olunur. Bu fikrə insanlar nədən gəliblər? Təbiət hadisələrinə baxanda. Məsələn, görüblər ki, yaz oldu, yazdan sonra nə gəlir? Yay. Yaydan sonra payız. Payızdan sonra qış, qışdan sonra yenə yaz gəldi. Və bu daimi təkrar olunur. Dövrü təkrar olunur bu. Təkrar olunur belə, gecə olur, gecədən sonra mütləq gündüz olacaq, gündüzdən sonra mütləq gecə olacaq. Bu dövrlük zamanda bir dövrlük var, bəlkə bir şeylər təkrar olunur, bir şeylər qayıdır deyən qədim mifologiyada, qədim, çox qədim dinlərdə, əvvəlki dinlərdə, yəni hər şey təkrar olunur və hər şey dəyişir, sonra gəlib öz şəkilini alır. Bu dövri zaman deyilən bir zaman olubdur. Onu indi də, indilərdə də onun tərəfdarları olan filosoflar var. İndiki dillər, ona İbrahimi dinlər deyirlər də, üç din, yəni bu Musavi Yahudilik, Xristiyanlıq və İslam, bunların hamısında zaman xəttidir. Keçmişdən gələcəyə doğru gedir. Zaman xəttidir. Amma onların içində də bu təkrarlar, həyatda çoxlu təkrarlar var, belə bir şey. Məsələn, Bibliyada belə bir şey var ki, günəşin altında yeni heç nə yoxdur. Günəşin altında yeni heç nə yoxdur. Yəni, hər şey əvvəl olanlardır. Əvvəl olanlardır günəşin altında. Və yaxud belə bir çox məşhur bir ifadə var Bibliyada, Ekleziyast, belə birinci kitabda, kim tanışsa ondan. Deyir ki, bütün çaylar dənizə axır. Bütün çaylar dənizə axır. Dəniz daşmır. Niyə? Bütün çaylar dənizə axır və dəniz daşmır. Niyə? Çünki sonra həmin çaylar geriyə dönür, yerin altından, axdığı yerə gəlir və oradan yenidən axmağa başlayır. Bu, suyun dövranı deyilən bir şey var. İndi siz yəqin onu orta məktəbdə də öyrənibsiniz, ali məktəbdə də bunu öyrənirsiniz. Suyun dövranı deyil. Görürsünüz ki, gəldi, buxarlandı, bulud əmələ gəldi, oradan yağış gəldi və ilə xır. Bu şeylər artıq yaxşı öyrənibsiniz, qədim insanlardan çox-çox yaxşı bilirsiniz, çünki elm öyrənibsiniz. Baxın, bu suyun dövranı haqqında çox sadə və doğru olmayan bir təsəvvürdür. Doğru deyil burada yalan. Amma vacib olan siz onu elmi mənada yox. Yəni, dünya təkrar olunur, dünyada bir dövrlük var. O mənada deyilir ki, bütün çaylar dəniz axır, dəniz daşmır. Çünki onlar sonra o çaylar aşağıdan qayıdırlar öz köhnə yerlərinə, oradan təzdən dəniz axırlar. Yəni, hər şey təkrar olunur. Bu su bu cür dövran edir. Amma nə üçün din, İbrahimi dinlər, böyük dinlər deyirlər ki, yox. Elə deyil, keçmiş var və gələcək var. Çünki din bir xilas, insana bir xilas yolu göstərmək istəyir. Hər şey dəyişirsə, nə xilas belə təkrar olunursa. Amma gələcəyə bir ümid vermək üçün gələcək qabaqdadır. Gələcək təkrar olunmur, gələcək irəlidədir, ona doğru getmək lazımdır. Orada siz əməllərinizə görə, Əməllərinizə görə siz oradan bir xilas, nicat ala biləcəksiniz. Zaman o deməkdir ki, tərəqqi var.
bir şey daimi təkrar olunursa, orada bir tərəqqi olmaz, orada bir təkamül olmaz. Tərəqqi olması üçün həmişə irəliyə doğru hərəkət olmalıdır. Tərəqqi bu zamanla olur. Tərəqqi haqqında və zaman haqqında qədim insanlar nə düşünüblər və müasir elm nə düşünür? Platon, belə deyək ki, fəlsəfənin müəyyən mənada yaradıcısı və ya yaradıcılarından biri, birincisi hesab olunur. Platon zaman haqqında nə deyirdi? Platon deyirdi ki, əvvəlcə dünyada bir dünya xaosuydu. Həmişə var idi dünya və xaosuydu. Bununla o dinin dediyi ki, dünya yaradıldı, onu başqa şəkildə deyir. Dini şeylərdə deyir, yox idi, Allah gəldi, yaratdı. Heçdən yaratdı. Platonun nəzəriyyəsi elə deyir. Platon heçdən yaratdı demir. Platon deyir ki, bir xaos var idi. Xaos nədir? Qarmaqarışıqlıq. Tanrı xaosdan kosmos yaratdı. Kosmos qayda-qanun tərtib deməkdir. Qədim dünyada ən çox zaman haqqında yazan Aristotel. Bu Aristotel deyir ki, zaman bizim ağlımızdadır. Zamanla əlaqədar ancaq bizim zəkamızdadır. Biz onun haqqında düşünürük. Dediyimiz kimi, onu əlimizlə toxuna bilmirik, onu hiss eləmirik, onu düşünürük və bu zamanı nə ilə ölçürük, nə ilə hiss edirik? Dəyişmələrlə, hərəkətlə. Dəyişən zaman deyil, dəyişən ətrafdır, hərəkətdir. Bir hərəkət varsa, orada zaman var. Çünki hərəkət başlanır, hərəkətin başlanğıcı var, hərəkətin sonu var. Deməli, zamanı ölçən hərəkət, dəyişmələrdir. Bəs özü-özünə deyir, siz mənə sual verə bilərsiniz ki, hərəkət dayana bilir, amma zaman dayanmır. Bu necə olur? Zaman axır. Biz həmişə belə deyirik, zaman axır, zaman keçir. Hərəkət deyir, hərəkət dayanmasının ölçüsü sükunətdir. Sükunət də zamanın bir formasıdır. Sükunət də zamanın bir formasıdır. Ölçüsü odur. Yəni, hərəkət zamanın ölçüsüdür və onu biz ədədlərlə ölçə bilirik. Ən maraqlı insanlardan biri zaman haqqında yazan Müqəddəs Avqustin olubdur. Müqəddəs Avqustin, deməli, xristiyan dini filosoflarından, dinşünaslarından biri olubdur, məşhur olubdur o. O, deməli, 4-cü əsrin 2-ci yarısı, 5-ci əsrin 1-ci yarısında yaşayıbdır. Onun Tövbə adlı məşhur əsəri olubdur, Tövbə adlı. Orada əsər olubdur. Orada zaman məsələsinə yatırır. Zaman haqqında nə deyir? İki maraqlı şey deyir. Birinci, deyir ki, mən öz-özümə zamanın nə olduğunu başa düşürəm sanki. Öz-özümlə fikirləşəndə. Amma kimsə məndən soruşanda zaman nədir, mən ona izah eləyə bilmirəm. Çünki zaman o qədər mürəkkəb anlayışdır ki, onu başqasına izah eləmək olmur. Deməli, mən əslində zamanın mahiyyəti nədir, dərindən başa düşmürəm. Bu, Müqəddəs Avqustinin dediyi çox maraqlı bir söz. İkinci, deyir ki, insanlar deyirlər ki, Tanrı dünyanı niyə filan vaxt yaratdı, niyə əvvəl yaratmadı? Gözlədi, birdən-birə gəldi, bu vaxt yaratdı. Görəcək ki, bunu Əl-Qazali də, böyük İslam mütəfəkkir Əl-Qazali də eyni sualı qor. Avqustin deyir ki, bu sualın mənası yoxdur. Niyə əvvəl yaratmadı sözünün mənası yoxdur? Çünki yaradılışdan əvvəl deyilən şey yoxdur. Vaxt da o vaxt yarandı. Zaman o vaxt yarandı, ondan əvvəl sözünün mənası yoxdur. Baxın, Müqəddəs Avqustinin çox incə bir... Yəni, bu zaman anlayışı, bu fəlsəfi, psixoloji anlayış müəyyən deyilər ki, metafizik anlayışdır. Metafizik anlayış nə deməkdir yəni? Yəni, bir var fizika, yəni ölçürük, baxırıq, görürük, görürük. Metafizika Aristotelin bir əsərinin adıdır. Aristotelin o əsərini tələbələri hazırlayanda, onun ölümündən sonra əsərlərini sıraya düzəndə bir dənə fizika əsəri var idi. Necə mən o fizikadan sizə danışdım. Fizika əsərini qoyandan sonra, fizikadan sonra gələn əsərinin adını
tələbələri qoydu metafizika, yəni fizikadan sonra gələn kitab. Metafizika fizikadan sonra deməkdir. O əsər fəlsəfiyə aid əsər idi. Fəlsəfiyə aid, fəlsəfiyə aid oxuduğu müadilələr çətin bir əsərdir. Çətin bir əsərdir. Ona görə metafizika sözünün bir hərfi mənası fizikadan sonradırsa, amma müasir dünyada o belə aldı ki, çətin başa düşülən, çox müxtəlif cür mənası olan, müzakirə mövzusu olan bir anlayış, onlar haqqında olan bir elm, yəni fəlsəfə, fəlsəfənin mərkəzi hissəsi. Ona görə biz deyirik ki, bu zaman anlayışı metafizik anlayışdır. Ona görə. Yəni, müxtəlif cür şərh oluna bilən, müxtəlif cür başa düşülən və sübutu çətin olan bir anlayışdır. Çox böyük şəxsiyyətlər zaman haqqında danışıblar. Onlardan birincisi, mən düşünürəm ki, Zəkəriyyə Əl-Razidir. O deyir ki, zamanda zaman anlaşılmaz bir şeydir. Hamısı deyir filosoflar. Amma vacib olan o zamanda o sürəklilik, davamdır. Bax, o sürəklilik, o davamlılıq, kəsilməzlik zamanın əsas xüsusiyyəti oradan ibarətdir. Biz onu öyrənməliyik. O sonsuzdur. Amma adi dediyimiz bir adi zaman işlədə bilərik. O sürəkliliyin başı olan və sonu olan bir sürəklilikdir. Biz onu ölçürük. Əsas anlayış, elmi anlayış sürəklilikdir. Və yenə də Əl-Razi onun çətinliyindən danışır və Biruni, biz Əl-Razinin özünün o əsəri əlimizə tam çatmayıb, Biruninin, məşhur riyaziyyatçı, astronom, fizik, filosof, tarixçi Biruninin Kitab Əl-Hind adlı əsəri var, Hindistan haqqında çox məşhur əsəri var. Orada Zəkəriyyə Əl-Razinin zaman fəlsəfəsi haqqında danışır. Özünün fikirlərini deyir, zaman, Biruni özü deyir, zaman incə və anlaşılmaz bir anlayışdır, fikir verir. Hətta qədim həkim Qalinə istinad edir, deyir, Qalin yazır ki, mən zaman anlayışını başa düşmürəm və heç nəyi sübut eləyə bilmirəm. Dediyim şeyin özü də, onun tərsi də gözümün qabağında durur, nə onu, nə bunu sübut eləyə bilirəm, nə də təklif eləyə bilirəm tam. Çünki əldə tədqiqat eləmək üçün bir metod yoxdur. Bir şeyi siz sübut eləmək, təqzib eləmək üçün bir şey bilməsi. Məsələn, riyaziyyətdə sübut eləyəndə fərz eləyək ki, belədir. Sonra arxasından da hesablayırsan, gəlirsən ki, bu belədir. Pifaqor teoremini ispat eləyirsən. Başqa, fizikadan bir təcrübə keçirirsən, ispat eləyirsən. Burada nə təcrübə qoya bilirsən, nə teorem ispat eləyə bilirsən, nə sübut eləyə bilirsən. Bunun çətinliyindən danışılır. Kəlamçılar var İslamda, kəlam. İslam fəlsəfəsi, İslam dünyasının fəlsəfəsi əsasən üç hissədən ibarət olubdur. Biri kəlam nədir? İslam dini əsasında fəlsəfi düşüncə, mühakimələr. Digəri Yunan sayağı fəlsəfədir, yəni Yunanlardan, Platondan, Aristotelədən digərlərinin fəlsəfəsini davam etdirmək. Onun nümayəndələri olublar. Bir də sufilik, sufizm deyirlər. Hansı ki, xüsusi bir fəlsəfi görüşdür və həyat tərzidir. Bu üç fəlsəfi cərəyan var İslamda. Kəlamçılar deyirlər ki, inqilabi bir fikir deyirlər. Deyirlər ki, mütləq zaman və mütləq məkan deyilən şey yoxdur. Bunların hamısını insan dərk edir. Hər insanın öz zaman düşüncəsi və öz məkan düşüncəsi var. Bu, sonralar Einsteinin, Poincarenin dediyi nisbilik nəzəriyyəsinin müəyyən ünsürləri idi. Çünki Newton tamam başqa şey deyirdi və bu kəlamçılar Newtondan xeyl əvvəl, belə deyək ki, nisbilik
anlayışını veriblər ki, onlar mütləq zaman, mütləq məkan belə yoxdur. Hərəkət atomların hərəkətidir, kəlamçılarındır. Hərəkət o deməkdir ki, atomlar hərəkət edir. Hərəkətin mənası odur, bu bir. Və sonda böyük İslam mütəfəkkiri Əl-Qəzali nə deyibdir zaman haqqında? Mən ona fikir vermək istəyirəm. Onun iki vacib fikri var. Birinci, odur ki, deyir ki, yenə eyni sualı qor. Deyirlər ki, Allah dünyanı yaradanda niyə gecikibdir? Niyə müəyyən bir vaxtda yaradıb, ondan əvvəl niyə yaratmayıbdır? Bu, eyni sualı qor. Amma cavabı başqa cür verir. Deyir ki, Allah gecikməyib. Gecikmək anlayışı yoxdur. Allah keyfi nə istəyir, nə vaxt istəyir, nə cür istəyir, onu eləyir. Və o yaradanda başqa bir zaman yaratsa, siz nə deyəcəkdir? Yəni, yaranmanın o vaxt, bu vaxt bir fərqi varmı? Bu vaxt yaratsın, ya o vaxt, hansı vaxtsa yaratsa, siz yenə deyəcəkdiniz ki, niyə o vaxt yaradıb, niyə gecikmək? Ona görə sualınızın mənası yoxdur. Yəni, Avqustindən fərqli cavab verir bu zaman haqqında. İkinci bir qəribə, maraqlı bir zaman haqqında fikir var Əl-Qəzalinin. Deyir ki, bir ümumi bir zaman var. Ümumi bir zaman var, həmişə olan. Allahla birlikdə. Baxın, bu çətin bir şeydir. Dualizmdir bir şey ki, yəni Allahla bərabər bir zaman da olub, ümumi. Sonra Allah dünyanı yaradanda xüsusi bir zaman başladı. Adi bir zaman başladı. Hansı ki, biz onu ölçürük, onda hərəkət edirik. Bu da adi bir zamandır, normal bir zamandır. O ümumi zamanı bir mütləq zaman kimi başa düşmək olar. Mütləq bir zaman, həmişə var olan, heç nədən asılı olmayan. Bir də var ki, Tanrının yaratdığı zaman, Əl-Qəzali deyir, hansı ki, konkret zamandır. Süzü zamandır, biz o zamanda yaşayırıq. Bax, mən sizə zaman haqqında mümkün təsəvvürləri verməyə çalışdım ki, bu zaman anlayışı çox incə bir anlayış olduğunu göstərməyə, doğrudan da çətin anlaşılmaz olduğunu göstərməyə çalışdım. Ən əsas da indi anlayışının nə qədər belə deyək ki, zərif, çətin olduğunu, müxtəlif tərəfdən yanaşma olduğunu, keçmişin nə olduğunu, gələcəyin nə olduğunu, bu zaman oxu nədir, bunları görməyə çalışdıq və eyni zamanda qədim filosofların, xüsusən Yunan filosoflarının, Xristiyan filosoflarından birinin və müəyyən İslam filosoflarının zaman haqqında düşüncələrini söyləməyə çalışdım. Sonralar biz zaman haqqında artıq Avropada elmi düşüncə necə formalaşdı və necə bu Einsteinin nisbilik nəzəriyyəsinin qurulmasına kömək elədi, belə bir söhbətimiz və sonra zamanın macərləri, əhvalatları çoxdur. Gözümüzlə dünyada gördüyümüz çox şeylər zamanla bağlıdır, zaman anlayışının inkişafıyla bağlıdır. O barədə mən düşünürəm ki, bir xeyli söhbətlər gələcəkdə biz eləyəcəyik. Sağ olun.